أعوذ بالله من الشيطان اللعين الرجيم بسم الله الرحمن الرحيم وبه نستعين. Bugünkü cümə söhbətində siz əzizlərimə əlbəttə ki, geniş mövzudur, çalışacaq xülasə bir şəkildə bir neçəsinə toxunaq. Günah mövzusudur. Görərsən, cavanın da günahı olar, qocanın da günahı olar, qadının da günahı olar, kişinin də. Yəni, bir mövzudur ki, ümmət üçün bu lazımlıdır, gərəklidir. Allah Teala o günahkarın bir əlamətini xatırladır. Əgər bu xüsusiyyət səndə, məndə də varsa, bilək ki, elə bizim günahlarımız bizə bu hala düşməyimizə səbəb olur. Mübarək Əl-Bəqərə surəsinin 95-ci ayəsində Allah buyurur, وَلَنْ يَتَمَنَّوْهُ أَبَدًا Heç vaxtı onlar ölümü arzulamazlar. Niyə? بِمَا قَدَّمَتْ اَيْدِيهِمْ Çünki ölümdən öncə gördüyü işlərə görə, yəni bir para günahlar, bir para işlər görüblər ki, o günahları yadlarına salanda ölmək istəməzlər. Yəni fikirləşirlər ki, əgər mən bu günahıma görə bu halda, bu şəkildə dünyamı dəyişsəm, mən nə cavab verəcəm o dünyada? Yəni insanın o etdiyi günahlar, insanın yadına düşəndə günahkarın xüsusiyyətidir. وَلَنْ يَتَمَنَّهُ Heç vaxt ölmək istəməzlər, ölümü arzulamazlar. وَاللَّهُ عَلِيمٌ بِالظَّالِمِينَ Amma unutmayaq ki, Allah bizim bütün elədiklərimizin hər birindən xəbərdardır. Sən məndən, mən səndən xəbərsiz ola bilərəm. Biz bir-birimizin üzdə gülüb, özümüzə dost sanıb, bir para xoşa gəlmiş sözlər, ifadələr deyə bilərik. Amma arxada bir-birimiz haqqında nələr deyilir, nələr düşünürük, onu Allah bilər, bir özün bilərsən. Odur ki, Vallahu əlimun biz zalimin. Allah insanların o bütün o zülümlərindən xəbərdardır. Allah bütün o zülüm eləyənləri tanıyır, bilir kim zülüm eləyib. Peyğəmbərimiz hədislərinin birində buyurdu, Da ukumu zünub, dəva ukum əl-istiqfar. Sizin xəstəlikləriniz, bəlalarınız, günahlarınızladır, etdiyiniz günah vasitəsilədir. Amma onun şifası, dərmanı sizin istiğfar eləmək üzlədir. Yəni, xoş olsun o kimsənin, o şəxsin, o insanın halına ki, hər günahının yanında bir əstəğfirullahı var, istiğfarı var. Yəni, əstəğfirullaha Rəbbi və ətubu iləyh kəlməsini dilinə gətirir. Çünki bizim başımıza nə gəlirsə, hətta hədislərimizdə var, İmam-ı Baqir əleyhissalam, mərhum əllamə üsulü kafidə nəql eləyir, hədislərinin birində buyurur, Mâ min nikbətin tusibul əbdə illə bir zəmbin. Bir qulun, bir insanın başına hər nə gəlirsə, onun etdiyi günah vasitəsilə gəlir. Yəni bizim bu başımıza gələn hadisələr hamısı bizim etdiyimiz günahlarımızın nəticəsindədir. Peyğəmbərimiz hədislərinin birində buyurur, İnnə iblisə raziyə minkum bil muhaqqarat. O məlun iblisin gedişlərindən, insanı azdırma yollarından biri budur ki, insanın etdiyi günahı onun gözündə kiçildər. Yəni insan bir günah iş görür, onu onun gözündə kiçildər və gözündə günahı kiçildə günah işlərə insan da adət edə-edə nəticədə kiçiklər qalar bir yana böyük günahlara insan addım atar. Misal olaraq, naməhrəmə baxmaq, günahlardan biridir də gözün o, da üzr istərəm ifadəmə görə zinasıdır. Gözün o xoşa gəlməz, o hərəkətlə insan gözü ilə də, əli ilə də, dili ilə də, bütün üzvləri ilə o çirkin işi icra edə bilər. Misal olaraq, naməhrəmlə insan qarşılaşanda xanım kişiyə ya kişi xanıma fərq eləməz. Bir-birinə nisbət naməhrəmdirsə, ilk öncə baxdıqda, misal olaraq, başqa niyyət olmur ilkində. Adətən
insanın o vəsvəsə şeytanəti insan nəfsində yaradır, ikinci dəfə baxmağa vadar eləyir. Və birinci dəfə baxırsan, ikinci dəfə baxanda bilirsən baxmaq naməhrəmə haramdır, günahdır. Öz-özvə şeytan bir vəsvəsə eləyir nəfsüvə, deyirsən ki, elə belə baxıram da, niyyətim safdır, başqa niyyətlə baxmıram, fikrimdə başqa şey tutmamışam. Özün-özü də aldadırsan bu sözündən. Həqiqətdə sən bilirsən niyyətin nədir, nədir, amma yenə də bu sözü deməklə, o baxmaqla şeytan sənin gözündə o elədiyin əməli kiçildir və sən başlayırsan bir dəfə, iki dəfə, üç dəfə baxmaq və ondan sonra danışmaq sənin üçün sadələşir. Deyirsən, söhbət eləyirəm, adı bir söhbətdir də, başqa söhbətdə niyyətim yox. Söhbətdə adiləşir, ta gerisin, ta özün bir düşüncənən. İnsanın şeytan günaha qapı açmasında, yol açmasında atılan addımlarından budur ki, raziyə minkum bil muhaqqarat, bizi o elədiyimiz əməllərə nəfsani cəhətdən alışdırır və özümüz özümüzə də elədiyimiz əməlləri kiçik sanırıq və nəticədə baxıb görürük ki, artıq günah dəryasına düşmüşük, heç bir tərəfə üzüb çıxa da bilmirik. Elə bir bataqlığa batmışıq ki, heç çıxa da bilmirik həqiqətdə. Bunun mühüm, ümdə səbəbi elədiyimiz əməlləri bizim gözümüzdə o məlun şeytanın kiçiltməsidir. Amma biz həmişə elə şeytanda axtarmayaq bu nöqsanı, eybi. Şeytandan da mühüm işi görən bizim nəfsimizdir. Məyər xütbə-i Şəbaniyyədə, Şəban ayının axir cüməsində ki, Peyğəmbər bir xütbə oxudu, buyurdu, bu bir aydır ki, Ramazan əl-Mübarək üçün buyurur. Bir aydır ki, bu ayda şeytan zəncirlənər. Yəni, şeytanın işi dondurlar, belə deyək, başa düşə biləcəyimiz sözlə, ifadə ilə söyləsək. Bəs sizə də sualım, oruc halda görürsən, elə oruc olanlar var, yenə naməhrəmlə danışır, yenə musiqiyə qulaq asır, yenə qeybət eləyir, yenə xoşa gəlməz ağzına sözlər, ifadələr gətirir. Bəs əgər şeytan məlun zəncirlənibsə, bəs bunları elətdirən, deyən, danışan, baxan kimdir? Özümüzük. Qayıdır məsələ sənə və mənə. Demək, hər bir işdə biz müqəssir, günahkar şeytanı yox elə özümüzü də. Məyər Allah Qur'an-ı Kerimdə 114-cü surənin 5-ci, sonuncu ayəsində buyurmurmu ki, minəl cinnəti və naz, şeytan həm cinlərdən ola bilər, həm də insanlardan. Həqiqətdə əməli cəhətdə düşüncə və fikri baxımdan elə insanlar var ki, elə şeytana ustadlıq eləyər, nəinki şagirdi, ona ustadlıq eləyər. Odur ki, Allah bu ayədə ki, buyurur, günahkar heç zaman ölmək arzusunda olmaz, arzulamaz ölsün, elədiyi əməllər onun yadına düşdükdə, gözünün qabağına gəldikdə heç zaman ölmək istəməz. İmam-ı Səccad əleyhissalam, Zeynül Abidin 4-cü imamımız buyurur, Əlamatul mu'min xamsun, müminin 5 əlaməti var. Bax, əgər bu 5 əlamət səndə, məndə varsa, xoş halımızda. Yoxdursa, üzülməyək, amma çalışaq ki, bu əlamətləri özümüzdə doğruldaq. Buyurur, Əlamatul mu'min xamsun, müminin 5 əlaməti var. Əl-əvvəl, Ravi deyir ki, mən soruşdum, qultu və ma hunnə yəbnə Rasulillah. Dedim ki, ay Peyğəmbərin balası, nəvəsi, övladı. O 5 əlamət hansılardır? Həzrət buyurdu, əl-vərəu fil xəlvə. Möminin birinci xüsusiyyəti budur ki, xəlvətdə Allahı yada salsın, Allahı orada olduğunu bilsin, günahdan çəkilsin. Axı insan ibadət halında tanınmaz. Ta, əlhamdülillah, burada hamımız elə mələk siması almışıq. Zikir eləyən kim, əlində təsbih olan kim, dilinin altında zikir eləyən kim, baxışları ilə abid, zahid, müttəqi baxışları ilə baxanlar kim. Amma həqiqətdə biz özümüz bilirik ki, burada oturduğumuz kimi
baxdığımız kimi, əhli zikir kimiyik, yoxsa yox. İnsan günah anında tanınar. Elə ki, şərait yarandı, sən naməhrəmdir. Səni heç kim görmür ki, məsud yoldaşların da yanındadır, heç kim yoxdur o anda. Mühim olan əlvərau fil xəlvə. Xəlvətdə əgər sən nəfsün üstünə ayaq bassın, Allah səni ucaldar. Allah ucaldanı bəndə kiçildə bilməz. Yox, əgər sən bir dəfə, iki dəfə, üç dəfə Allah sattarəl üyubdir, eyibləri örtən, gizlədən Həzrət Əleyhisselam duayı kümeyli oxuyun. Çox təəccüb doğuracaq, insanın tükünü ürpədəcək ifadələr söyləyib orada. Həzrət dua eləyir, əlbət ki, o məsum idi. Sənə mənə Allaha necə münacat eləməyin yolunu, qaydasını göstərir. Buyurur Allah, Allahım məğfir, Allah bağışda mənim o günahlarımı ki, mənim duamın qəbul olmasına mani olur. Görərsən, insan bir günah eləyər, o günahı səbəb olar elədiyi duanı Allah qəbul eləməsin. Allah mənim o günahlarımı bağışla ki, mənim abrımı tökür. Görürsən, insan bir dəfə günah eləyir, Allah üstünü örtür, iki dəfə üstünü örtür, üç dəfə son iş bir yerə gəlir ki, ta üstü örtürləsi bir şey qalmır, hamısı elə göz qabağında olur. Hədis-i qudsidə Musa Peyğəmbərə Allah buyurdu ki, ya Musa, insanlara söylə ki, hər gün onlardan mənə doğru pisliklər gəlir, pis əməllər gəlir, məndən də onlara doğru yaxşı xeyir nazil olur. Bunun qarşısında mənim bəndən bir pis iş görür, ənə asturu qabihən bağda qabihin. Bir pis iş görür, mən onun üstünü örtürəm. Bir pis iş görür, üstünü örtürəm, iş bir yerə gəlir çatır. İnsan həya edir bu sözü deməyə, amma ta demək borcumuzdur. Allah Musa Peyğəmbərə buyurur ki, insanlara söylə ki, iş bir yerə gəlir, çıxır ki, ənə əstəhyi min. Mən ondan həya edirəm, amma o heç məndən həya etmir. İnsan bəzən, biz keçən xütbələrimizin birində qeyd etmişdik, bəzən Allahın yaratdığına Allahın özündən çox dəyər veririk. Bu ağır söz olsa da, az-azıq da olsa izahım verək, ta məsələ hamıya aydın olsun. Allah keçsin bu ifadəmlə, bağışlasın məni. Bəzən bizlər Allahdan çox dəyəri onun yaratdığına, quluna veririk. Bir sadə bir misal kifayət edər ki, bəlkə burada elə başımıza gələnlər, bu hadisəni yaşayanlarımız olub. Görürsən, ictimai bir yerdə olanda, ictimai nəqliyyatda, qatarda, istənilən bir yerdə gedərkən, görürsən, bir şərait yaranır. Axı, bir naməhrəm olan yerdə məlun şeytan buyurur, sözündə var ki, üçüncüsü məni bilginən. Yəni, iki naməhrəmdirsə, üçüncüsü şeytandır ki, hazırdır orada. Bilsəndə, bilməsəndə. İctimai bir yerdəsən, görürsən, günah üçün şərait yaranır. Bir azacıq bir insandır, sənə hamı bu yaşayacaq məsciddə görüb, əlində təsbih, amma nəfsin var deyə, o günah anında istəyirsən, bir günah eləyəsən. İçindən gəlir günah eləmək. Amma bir gözaltı, bir sağa sola baxırsan ki, görün burada bir məni tanıyan var, yoxsa yox. Bir sağa sola baxırsan ki, mənim o cəmaat namazında bir səhvdə, bir sırada dayandıqlarımdan mənim sağımda, solumda var ya yox. Elə ki, gördün, heç kim səni tanımır, sən də heç kimi tanımırsan. İndi hansı günahdır, nədir? Onlarla bizim təfsilatı ilə, təfərruatı ilə işimiz yox. Elə ki, biraz günahı müqəddiməsin, öncəliyin elədin, bir gözün qəfildən baxırsan ki, hər gün səndən elə sıra-sıra yanaşı dayanan bir tanıdığın bir mömin qardaşın var. Özü toparlayırsan, bilmirsən, yer alınma, yerə girə, axı gördü o səni. Sən bu anda
Allahın yaratdığını Allahdan çox dəyər. Qəbul eləsən də eləməsən də bu həqiqətdə belədir. Ola bilər dilində deyəsən mən Allaha dəyər verirəm, onun yaratdığını ondan qiymətli bilə bilmirəm. Amma sənin bu əməlin, bu sözün təsdiqidir, nöqtəsini qoyur ki, biz Allah yaratdığını görəndə günahdan çəkinirik, özümüzü təqvalı, müttəqi, zahid bir insan kimi göstərməyə çalışırıq. Amma heç düşünmürük ki, heç bizi tanımayan insanlarda olsa, ya heç kimdə olmasa, Allah bizimlədir, Allah bizim yanımızdadır. Əgər insan Allahı hər zaman yanında bilmiş olsa, onun əməllərinə nəzarətçi bilmiş olsa, insan günah eləməz. Demək, o günah anında biz Allahı unuduruq, Allahı yadımızdan çıxardırıq. Allah yaddan çıxır ki, insan o günahın daşıyıcısı olur. Odur ki, hədislərdə Peyğəmbərimiz buyurdu, da ukumu zünub, dəva ukum əl-istiğfar. Sizin dərdləriniz, bəlalarınız, sizin günahlarınız, müalicə və dərmanısa sizin etdiyiniz istiğfarlarınızdadır. Hətta olmuş bir hekayə olaraq Peyğəmbərimizin dövründə bu hadisə baş verib, axı insan bir gecə yatanda bir 5 dəqiqə gərək özünə neynəsin, bir vaxt ayırsın yerinə girəndə yatmazdan öncə, bir gün ərzi nələr eləyib, Allahın razılığını əldə edəcək nələr etmişəm, Allahın qəzəbinə səbəb olacaq nələr etmişəm. Əgər sən hər axşam bir 5 dəqiqə gün ərzi etdikləri hesab kitab eləsən, çünki hədislərimizdə var, hasibu anfusakum qəblə əntuhasəbu. Peyğəmbərimiz buyurur ki, sizi hesab etməzdən öncə özünüz özünüzü hesab kitab eləyin. Sən etsən də etməsən də qiyamətdə bunların hamısının hesab kitabı olacaq. Amma yaxşı olar ki, biz hər axşam özümüzə vaxt ayıraq, gün ərzi etdiyimiz əməlləri nəzərimizdən keçirdək. Müharibələrin birindən İslam ordusu qayıdarkən, səhraların birində şoran, duzlu bir səhraların birində Peyğəmbər hava soyuq olduğundan fərman verdi İslam ordusu qoşunu dayansın və söylədi ki, hər kəs səpələnərək sağa sola ətrafa, hər kəsin qabağına xırda belə çör, çöp, balaca kiçik olsa belə kimin qarşısına çıxdı yıxsın, burada bir o tonqal qalıyaq, isinə yolumuza davam eləyək. Sahabələrdən bəziləri dedilər, ya Rəsulallah, sən ki görürsən, bura bir şor səhradır, duzlu səhradır. Axı duzlu səhrada o tələf adətən olmaz da bunu hamımız bilirik. Həzrət buyurdu ki, siz çıxın, gəzin ətrafı, qarşınıza xırda böyük fərq eləməz, kiçik hər nə olsa. Peyğəmbərin fərmanını, əmrini icra eləyirlər, ətrafa səpələnərək, hərə qayıtdıqda yığdığını ortaya tökdükdə, atdıqda böyük bir tonqal qurulur, yandırırlar. Ətrafında isinərkən Həzrət buyurur ki, sizin günahlarınız da belədir. İlk öncə biz burada dayananda gözümüzə bu tonqal görsənmirdi. Amma xırda-xırdalar yığıldı bir yerə, o tonqal şəkilinə gəldi. Bizim etdiyimiz günahlar da naməhrəmlə danışmaq, qeybət eləməyimiz, xoşa gəlməz ifadəni söyləməyimiz, qəlbimizdə qardaşlarımıza, yaxınlarımıza nisbət kin-küdurət bəsləməyimiz, onların haqqında suizən pis fikirə düşməyimiz, bunlar hamısı üst-üstə yığlar-yığlar bir tonqala bənziyər nəticədə. Hətta insan bəzən bir əməli etməsə də belə, fikrindən də keçirmiş olsa görərsən, onun da cəzası olar. Ayətullah Fehri nəql eləyir mərhum cənab Şeyx Rəcəbəli Xəyyatdan. Deyir, mərhum Şeyx Rəcəbəli Xəyyat özü bu hadisəni bizə danışıb, Ayətullah Fehri deyir. Deyir, mən günlərin bir günü bazara getmişdim bir para nələrsə almağa. Bazarda olarkən, gəzərkən fikrimdən xoşa gəlməz bir şey keçirdim və dərhal da istiğfar elədim.
Olur da insan görsən fikrinə bir şey gəlir, dərhal fikrindən yayınır. Deyir, bazarda gəzə-gəzə fikrimdən bir şey keçdi, xoşa gəlməz bir şey və dərhal mən istiğfar elədim. Bazardan kənarlaşanda bir dəvə karvanı qatar şəklində gedirdi. Dayanmışdım yolun kənarında, bu dəvələrdən biri ayağı ilə ayağının altından bir daşı mənə doğru atdı. Ayağının altından bir daş çıxdı mənə doğru. Əgər başımı çəkməsəydim, yanaçı etməsəydim, daş mənim başıma dəyərdi. Deyir, bir anlıq da bu zahid abid olduğundan fikrə düşdüm ki, Allah, görən bu hansı əməlimin, hansı hərəkətimin nəticəsi idi ki, bu dəvə niyə mənə daş atsın? Bu Allahın heyvanı niyə ayğıyla? Bəzi şeylər hikmət tələb edir insandan. Əgər biz Allahın o sirlər əsasında bu kainatı idarə elədiyini düşünmüş olsa, likulli şeyin səbəb, hər bir şey səbəb əsasında, səbəbsiz nəsə yoxdur bu həyatda, bu kainatda. Deyir, gəldim məscidə, ibadət, itaat düşdüm, fikrə gedmişəm Allah mənim bu hansı əməlim, mükaşifə halı deyərlər, aləmi mənada mənə əyan oldu ki, bu pis fikrimə görə, bu pis fikri ki mən keçirmişəm, buna görə dəvə. Dedim, Allah, mən ki, bu işi görməmişəm, fikrimdən keçirmişəm. Deyir, səda gəldi ki, daş ki sənə dəymiyib, yan keçib də. Yəni, əgər eləsəydin, sənə dəyərdi nəticə itibarilə. Daş da sənə dəymiyib ki, daş da yan keçib. Yəni, fikrindən keçirmişsən, Allah bir yoldan sənin o xətaya vardığında səni agahlıq eləyib, səni məlumatlandırıb. Amma unutmayaq ki, həqiqətdə günah insanın o qazandığı hörməti heçə indirər. Hörmət qazanmaq həqiqətdə çətindir. Amma qazanılan hörməti qoruyub saxlamaq ondan da çətindir. Baxın, bir insana burada düz danışandır ləqəbini barmaqsayı insanlara verirlər. Yəni, mötəbər insanlara böyülü, kiçikli hamı deyir ki, o düz danışan insandır. Yəni, insan illərlə də düz danışan da olsa, görürsən ona düz danışandır ifadəsini demirlər. Amma bir dənə bir nəfərə gər yalan danışırsa, yalan ifşa olursa, hamı deyir o yalancıdır. O bir yalanını görə, yalancı sözünü üstündən bəlkə öləni icən heç insan götürə bilmir. Elə eşidən deyir o yalancını deyirsən, o yalancıdır və s. Yəni bir günah iş insanın o qazandığı hörmətin emməsinə, heçə düşməsinə səbəb olar. Və üstəlik, hətta yazıblar ki, insan günah etməsə də belə, günah məclisində iştirak eləsə də o da günahkardır. Misal olaraq, bir nəfər qeybət eləyir, sən də oturub qulaq asırsan, sakitsənə, heç etiraz da eləmirsən. Sənlə onun fərqi yoxdur. Sən deyəsən ki, danışan odur da, mən danışmıram ki, hədisdə var, əs-sakitu kəl-qailə. Bir nəfər əgər sakitcəsinə qeybətə qulaq asırsa, elə onu danışandan ortaqdır. Misal olaraq, görürsən ki, bənzən o ibadət eləyənlərin də arasında olur. Bir yerə gedir, oturur, stulun o tərəfində xoşa gəlməz, mayı, şərab və s. nələr-nələr. Bu tərəfdə deyir, mən içmirəm ki, mən oturmuşam sakitcənə bir tərəfdə də. Bəla gəlsə ora, səni də tutacaq, içməz öndə, sən də elə oradasan, qıraqdan baxan, elə deyir, hamısı bir yerdədir, onlarla bir yerdə oturub. Odur ki, gərək bizlər bu məscidə gələnlər, başqa yerlərə gedənlər fərq eləməz, İslamın göstəricisi olduğumuz üçün gərək oturub durduğumuz insanlarla belə diqqətli olaq. Getdiyimiz yerlərdə misal olaraq bir çayxana da orada başqa-başqa işlər görülür. Mən deyim, gedib sadəcə çayımı içib çıxıram. Sənə əgər o yerə girib çıxan görürlərsə, İslama, əgər düzdür sən mən İslam deyilik, amma İslamın göstəricisi isə gərək elə bir şəkildə əməlimizi yaşadaq ki, qıraqdan baxan desin, əgər İslam budursa, mən niyə bu İslamda olmayayım? Elə etməyə ki, İslama gəlmək istəyən sənin mənim əməlimi görsün, desin, əgər İslamda olan belə eləyirsə, mən belə İslamı qəbul eləmək istəmirəm.
Biz əməllər ki eləyirik, bizim bu günah əməllərimizə bu yanımızda olan heyvanatlar, bizi görən yer, dağ, divar, hər bir şeylər şahiddir. Ona görə çalışaq onu qiyaməti yadımıza salaq. Hədislərdə Peyğəmbərimiz buyurdu ki, qiyamət günü hədisdə varımızdır ki, فَإِنَّ لِلْقِيَامَةِ خَمْسِينَ مَوْقِفًا 50 dayanacaq var, 50 yerdə bizi saxlayacaqlar, 50 yerdə dayanacaqlar və hər bir dayanacağın da məsafəsi 1000 il çəkəcək. Hələ bəllidir, dünya ili ilə olar, yoxsa ahirət ili bizə bəllidir. 50 dayanacaq olacaq, hər dayanacaqda da 1000 il qalacaq, Peyğəmbərimiz buyurur. Amma unutmayaq, hər bir şeydə şahid olur. İnsanın əməllərinə də onun şahidi sağ-sol çiynində olan mələkləri və yaxud o hadisəni görən, hətta yazırlar, bir hakim olur, qazi. Sözümü tamamlayam, ta vaxtımız keçir. Hakim olur, qazi, bunun bir tacir dostu olur, bunun dostunu qətlə yetirirlər bu tacirin. Bu qatilləri axtarır, qətlin üstünü aça bilmir, ən yaxın dostu olur, ta hakimdir, qazidir, qəzavətçidir. Bir neçə il bu hadisənin üstündən keçir, dostunun qatilini tapa bilmir. Günlərin bir günü bunun evinə bir nəfər qonaq gəlir. Görürsən də bir yolla keçir, ya nə işlə sədaqədər insan dəvət edir, tanımadığı bir insan da olsa bir süfrəsinin kənarında əyləşir. Bu hakim süfrəyə, bu qonağa iki qızardılmış göğərçin, süfrədə başqa nələrsə olub, iki göğərçinlə bağlıdır. İki qızardılmış göğərçin süfrəyə qoyur, bu iki göğərçini gördükdə bilmir hələ bu hakimdir, qazidir, amma evində qonaqdır. Bu qonaq təbəssüm eləyir. Deyibiyyəsi görəsən, indi tanımadıq olsa, biraz da soruşa. Hakim bu qonaqdan soruşur ki, axı, niyə təbəssüm elədin? Nə səbəb oldu təbəssümə? Deyir, iki göğərçinlə bağlı mənim bir başıma bir hadisə gəlib, o yadıma düşdü, təbəssüm elədim. Deyir, dedim ki, nə hadisə? Dedi, illər bundan öncə mən yol kəsən idim, quldur idim. Gecələr dayanardım xüsusi bir yerlərdə, qarət eləyərdim, qarətçil idim. Bir dəfə bir nəfər taciri qarət eləyirdim. Nələri vardı əlindən aldım. O mənə yalvarırdı. Mən bilirdi ki, onu qətlə yetirəcəm. Yalvarırdı ki, məni öldürmə, qətlə yetirmə. Mənim pulum var, sərvətim var. Sənə pul lazımdırsa, mən pul verərəm. Ünvan verim sənə. Və s. deyir, mən düşündüm ki, məsələnin üstü açılar, elə əlində olanları alın, bunu da qətlə yetirim. Deyir, həmin bu hadisədə yaxınlıqda iki göğərçin var idi. Mən bunu qətlə yetirmək istədikdə, bu üzünü tutdu iki göğərçinə, dedi ki, siz şahid olun ki, mən məzlumcasına qətlə yetirirəm. Mənim heç bir günahım olmaya-olmaya, şahid olun ki, qiyamətdə mənə Allahla bunun arasında şahidlik eləyərsiniz ki, sən məni məzlumcasına qətlə yetirirsən. Deyir, mən orada güldüm ki, güvərçindən də şahid olar. Tacirsən, amma əqlün yerində deyir, güvərçindən şahid olar. Hakimə deyir, o hadisə yadıma düşdü, gülümsündüm, təbəssüm elədim. Əlamətlərin soruşur o tacirin. Hakim baxır, görür, illər öncə bunun ən yaxın dostu olan tacirdir, qətlin üstü açıq, cəlladı çağırır və buna da deyir, elə bu iki güvərçin həmin o iki güvərçindir. O ki, o qətl anında demişdi ki, iki güvərçinə ki, şahid olun, mən məzlumcasına qətlə yetirirəm. Dedi, elə bu iki güvərçin həmin güvərçindir ki, mən də hakiməm, qaziyəm, Allah iki güvərçini mənə və səni də elə öz əyğunla evmə gətirib çıxarır, fərman verir, onu qətlə boynunu vuralar. Yəni, baxın,
Bir günahın biz hətta şahid bilmədiyimiz bir şeylər nəticədə görərsən bizə şahid də ola bilər. Amma mühit insanı əsla günaha məcbur eləmir. Bəzən görürsən elə insanlar arqument əsas səbəb gətirir ki, mənim ətrafım yaxşıdır, düşdüyüm mühit yaxşıdır, onların abu-havası ayrıdır, mən də məcbur olam bunları eləməyə. Məyər pis mühitlərdə belə, ta günah addım ba addım, fəsad addım ba addım sürdüyü dövrlərdə, zamanlarda müttəqi, təqvalı, zahid, abid insanlar olmayıbmı? Bəs mühit onlara niyə təsir etməyib? Təsir edə bilər. Amma mühit səni məcbur eləmir. Təsiri ola bilər, amma səni məcbur eləmir o günahı eləyəsən. Çalışaqın bu xütbəmizdə ki, günahla bağlı idi. Son olaraq tövsiyəmiz bundan ibarətdir ki, günah anında Allahı yanımızda bilək. Bilək ki, biz Allahın huzurundayıq. Görərsən, insan böyükünün yanında nələrsə eləməz, çəkinər. Hər anda etdiyimiz əməldə biz Allahın huzurunda olduğumuzu bilmiş olsaq, biz əsla günah etmərik. Allahdan diləyək, Allah etdiyimiz günahlara qələm-i əffini çəksin inşallah. İlahi pərvərdigara etdiyimiz günahları bağışla cinən. Bizlər etiraf edirik günahkar bəndələr üç. İlahi pərvərdigara bizlərin etdiyimiz tövbələri bizdən qəbul etsin. Zəmanə imamı ağamız imam-ı zəman əleyhissalamın zuhurunda təcil etsin. Mümin müminatın sayını məscidimizdə günü gündən artır cinən. Amin. İlahi pərvərdigara zəmanə imamı ağamız imam-ı zəman əleyhissalamın zuhurunda təcil etsin. Muhammed o al Muhammedə üç ucalı Muhammedi salavat. Allah.